Kitab oxumuşam yaxşı, idman eləmişəm, xüsusi mütaliyyə eləmişəm, siyasi ədəbiyyat, fəlsəfə ədəbiyyat, elmi, psixoloji ədəbiyyat, tam silahlanmışam siyasi mənada. 5 il demək olar ki, mənə bir cəza kimi keçməyib, heç kimin bizi cəzalandırmaq üçün bir gücü, imkanı yoxdur, buna əmin ola bilərsiniz. Bundan sonra da mübarizəmiz olduğu kimi davam edəcək. Azadlıq qəzetinin bağlanması mənim üçün çox doğrudan ağır hadisə idi. Ona görə ki, Azərbaycan tarixinin, siyasi mətbuat tarixinin, ictimai fikir tarixinin öndəridir Azadlıq qəzeti. Azadlıq qəzetini bağlamaq Azərbaycan siyasi həyatına sui-qəsd eləməkdir. Azərbaycan hökuməti bunu eləyib və bunun məsuliyyətini tarix qarşısında verəcəklər. Heç kim bir mətbuat orqanı ilə tarixin qabağını bağlaya bilməz. Onlar elə başa düşürlər ki, Azadlıq qəzeti qəzet səhifələrindən, kağızdan ibarətdir, dazakıl aparatından ibarətdir, ancaq səhv edirlər. Azadlıq qəzeti Azərbaycan insanının azadlıq arzusundan ibarətdir. Bugün internet şəbəkələrində minlərlə, yüz minlərlə insanlar əgər azadlıq ideyalarını yayırlarsa, hökuməti ictimai siyasi fəaliyyətinə görə, iqtisadi siyasətinə görə, hərbi siyasətinə görə tənqid edirlərsə, Azadlıq qəzeti ilə yaşayır. Azadlıq qəzetini susturmaq mümkün deyil. Sonuncu azadlıq eşqi olan insanı susturmaq və Azadlıq qəzetini susturmaq olar, ancaq hökumətin buna gücü çata bilməz və onlar başa düşürlər ki, doğrudan da onlar üçün artıq tarix geriyə işləyir. Bütün bu prosesi mən ümumi mənada bir agoniya kimi qiymətləndirirəm. Xalq cəbhəsinin qeydiyyatı ilə bağlı, Azadlıq qəzetinin bağlanması ilə bağlı məsələlər hamısı hökumətin bir agoniyasıdır və hökumət həqiqətən də xalq qarşısında elədiyi günahlara görə, elədiyi cinayətlərə görə qorxu içərisindədir. Bütün bunların hamısı nəhayətdə Azərbaycan xalqının qələbəsi ilə, Azərbaycan xalqının rifaha qovuşmuş bir cəmiyyət qurması ilə nəticələnəcək. Buna qətiyyən şübhəniz olmasın.